Oktyabrın 24-ü qardaşımı dəfn elədik şəhər orada. 26-sı yoldaşım mənə zəng vurdu. Və mən ağlayırdım. Yoldaşım dedi, Nargül ağlama. Dedim, Adil, Eltonu öz əlimdən torpağa verdim. Bari sən sağ gəl. Açı. Açı, açı. Mənə dedi ki, sən deyir, qardaşın şəhid olub, qardaşıva ağlama. Mən ağla ki, mən sağam, mən yaşayıram. Və o dedi, əgər mənə nəsə olsa, bir damla belə gözyaşı tökməyəcəksən. Dedim, yaxşı, tökməyəcəm. Amma bilirsiniz, ümidim vardı ki, hə, qardaşım da şəhid oldu, yoldaşım sağ gələr. Söz verdim ki, ağlamayacam. Yəni, mən gözləyirdim ki, o sağ, yola saldığım kimi özümə gələcək. Amma elə olmadı. Müharibədən 5 ay əvvəl mənə məktub yazıb. Evə qoyub, Marta yazıb. Orada yazır ki, inşallah mən şəhid olaram. Mən şəhid olandan sonra da mənim arxamca yas saxlamayın. Mən Allahın dərgahında rahat olum. Bu, onu özü istəyib, özü arzulayıbsa, mən necə ona qarşı çıxım? İndi deyim ki, yox, kəş ki, belə olmasaydı. Kəş ki, sağ gəlsəydi. Deyirəm, kəş ki, sağ gəlsəydi, heç nə olmasaydı. O qədər deyirəm, o qədər dua eləyirdim. Amma belə də oturub dərindən fikirləşəndə ona başqa cür ölüm yaraşdırmıram, arzulamazdım başqa cür ölüm. Amma yenə də təəssüf hissi ilə durmuram, təəssüflənmirəm. Çünki bayaq da vurğuladım, yenə deyirəm, tarix yazdı, tarixə yazıldı. Və özü dediyi kimi o kitabların arxasında olan qan yaddaşını dəyişdirdi. Əslində, mən buna heç vaxt inanmırdım, bilirsiniz. Həmişə biz danışırdıq, deyirdik ki, Narim, bax, gündəliklərin, kitabların arxasında qan yaddaş olurdu. Torpaqlarımızın işğal tarixləri. Deyirdi, bunu dəyişdirmək istəyirdim. Həmişə gülürdüm. Həqiqətən gülürdüm. Deyirdim, sən bacarmarsan. Yəni, bacarmarsan, amma indi baxıram, əgər məni görürsə, yəni, həqiqətən deyirəm ki, Adil, dediyi elədin. Atriyanaya oğlu da istəyərdim ki, elə atasının yolunu davam eləsin. Həmişə Adil ilə danışırdıq, mənə həmişə